Humanizmdən danışmağa ən çox haqqı çatan ölkə Azərbaycan dövlətidir, Azərbaycan xalqıdır. Çünki biz istər 2-ci Qarabağ müharibəsində, istər antiterror tədbirlərində, ümumiyyətlə tarix boyu bu prinsipə sadiqliyimizi bütün dünyaya nümayiş etdirmişik. Xankəndi şəhərimizdə yaşayan erməni sakinlərə göndərilən yardımlar, onların xahişlərinə dərhal reaksiya verməyimiz, yaralı ermənilərlə davranışımız bir daha sübut edir ki, biz insanlıq anlayışına hörmət edirik və humanitar məsələlərə daim həssas yanaşırıq. Hər zaman xoş məramı, xoş niyyəti, xeyrxahlığı ilə seçilən Azərbaycan milləti hətta düşmənə qarşı bu əməllərindən geri qalmadı. Uzun illər uydurduqları əsassız ərazi iddiaları ilə apardıqları işğalçılıq siyasəti ilə minlərlə Azərbaycanlının taleyini alt-üst edən, amansız işgəncələr yaşadan, tarixi, dini, mədəni abidələrimizə qənim kəsilən ermənilər həmişə qonşusu Azərbaycandan yaxşılıq görüb. Qarşı tərəf isə təəssüf ki, bunu heç vaxt anlamayıb. Hər şeyə rəğmən yardım əlimizi uzatmışıq. Qarşılığında isə bizə tuşlanan silahlar görmüşük. Minlərlə Azərbaycanlı Ermənistanın törətdiyi müxtəlif təxribatların, terror aktlarının qurbanı olub. Amma Azərbaycan xalqı yenə də xoş niyyətindən yayınmayıb. Çünki biz sülhsevən xalqıq. Görüntülərdə Azərbaycan hərbçisi lokal xarakterli antiterror tədbirləri zamanı yaralanan erməni əskərin yarasını sarıyaraq həyatını xilas edir. Əskər Ermənistan vətəndaşı Karen İsanyan hərbçilərimiz tərəfindən keçmiş Ağdərə, hazırki Kəlbəcər rayonunun Vəngli kəndində aşkarlanıb. Digər bir video görüntüdə hərbçilərimiz əlindən yaralanan Qarabağın erməni sakininə ilkin tibbi yardım göstərir, onu qida ilə təmin edirlər. Şəqalaq vermişik, su vermişik. Yeməkdən də təmin edəmişik. Bu ilk deyil, dəfələrlə hərbçilərimizin düşmən əskərinin həyatını xilas etdiyi görüntüləri görmüşük. Hətta işğaldan azad olunan ərazilərimizdə qalan erməni qadınla olan münasibət də yəqin ki, heç kəsin yadından çıxmayıb. Yayılan digər bir video görüntüdə isə Azərbaycan əskərinin ermənilərin yaşadığı evdə qız uşağının fotosuna olan hörmətini görürük. Səni heç ələ atmıram, səni qoyuram bura. Deyil, alıb bura. Bizim heç vaxtı qadınlarla, qızlarla işimiz olmuyor. Bəli, silahlarımız heç vaxt mülkə əhaliyə tuşlanmayıb. Ermənistan Silahlı Birləşmələri isə 1-ci Qarabağ müharibəsində qadınlarımıza, uşaqlarımıza qarşı dəhşətli, ağlasığmaz işgəncələr verdi. 2-ci Qarabağ müharibəsində də mənfur əməlindən əl çəkməyərək, mülki əhalinin yaşadığı, döyüşün getmədiyi şəhərlərimizi raket atəşinə tutdular. Nəticədə onlardan insanın həyatı söndü. Böyük faciələrə imzalarını atanlardan fərqli olaraq, biz bütün bunlara baxmayaraq, ərazilərimizdə qanunsuz məskunlaşan erməni əhalisinə, xüsusilə qadınlara, uşaqlara həssaslıqla yanaşdıq. Çünki biz müharibəni döyüş meydanında aparmışıq. Azərbaycan ordusu əsla və əsla heç vaxt sivil hədəfləri nişan almadı. Bu tədbirlərdən dərhal sonra Azərbaycan dövləti öz humanist mövqeyini yenidən nümayiş elətdirdi və bu da bütün dünyanın gözü qabağında baş verir. Ona görə də Ermənistanın baş naziri Paşinyan etiraf etməyə məcbur oldu ki, antiterror tədbirləri dövründə heç bir erməni zərər çəkməyib. Bu bir daha onu göstərdi ki, Azərbaycanın müzəffər ordusu döyüş meydanında nə qədər qətiyyətlidirsə, nə qədər cəsarətlidirsə, humanitar sahədə də bir o qədər rəhimli və bu o qədər humanist davranmağı bacarır. İki gün öncə Xocavənd rayon ərazisində yaralı erməni qadın Azərbaycan ordusunun hərbi qulluqçularına yaxınlaşaraq onlardan yardım istəyib. Hərbçilər dərhal ona ilkin tibbi yardım göstərərək yaxınlıqdakı hərbi hospitala təxliyə ediblər. Peşəkar hərbi həkimlərimiz tərəfindən erməni əsilli sakin cərrahi əməliyyat olunaraq səhhəti yaxşılaşıb. Bu da son deyil. Yevlaqda istənilən yardım bir gün keçmədi ki, öz ünvanına çatdı. Bundan əlavə Fövqəladə Hallar Nazirliyi Qarabağ bölgəsinin erməni əsilli əhalisi üçün Kəlbəcər, Füzuli və Ağdam rayonlarında 1000 yerli çadırlar qurdu. Fotolardan aydın görünür, erməni əsilli sakinlərə bizim polis yardım göstərir, onlara yemək verir. Üstəlik, Azərbaycan Qarabağın erməni sakinləri üçün yanacaq da göndərdi. Bütün bu görüntülər azərbaycanlıların yüksək mənəvi keyfiyyətlərini əks etdirir. Сейчас наш врач окажет вам первую медицинскую помощь. Не беспокойтесь. Не беспокойтесь. Сейчас наш врач окажет вам первую медицинскую помощь.
Azərbaycanlılara qarşı törədilən soyqırım aktlarına, faciələrə göz yumub Ermənistana sığal çəkən, qızışdırıcı mövqe sərgiləyən bəzi ölkələrdə olmaqla bütün dünyaya humanizm dərsi veririk. Biz öz xeyirxahlığımızdan, humanistliyimizdən yenə də geri qalmırıq. Bizə yaşatdıqlarınızı yaşayın deyə bilmirik. Çünki biz sizin bizə yaşatdığınız dəhşətləri sizə yaşatmırıq. Çünki biz Azərbaycanlıyıq. Şəlalə Ağaşirnova, Samir Göylərli, ATV Xəbər.